Ötən videoda Qarabağdan köçən ermənilərin Azərbaycana qayıtması ilə bağlı müzakirələrdən danışdıq. Bu müzakirələr hazırda həm qərb platformalarında, həm də Ermənistanda aparılır. Ancaq bu mövzu digər tərəfdən Azərbaycanlıların Ermənistana qayıtması məsələsini aktuallaşdırır. 1828-ci ildə dünya tarixinin ən əhəmiyyətli hadisələrindən biri yaşandı. Rusiya və İran arasında davam edən müharibə Türkmənçay müqaviləsinin imzalanması ilə nəticələndi. Bu hadisə regionun mənzərəsini yenidən formalaşdırdı. Əslində, bugünkü siyasi proseslər 200 il öncə bağlanan müqavilənin nəticəsi kimi ortaya çıxıb və regionun müasir xəritəsi həmin müqaviləyə əsasən formalaşmağa başlayıb. Bu müqavilə həm də regionun demoqrafik mənzərəsini dəyişib, xüsusilə ərazidə yaşayan ermənilərin sayında kəskin artım müşahidə edilib. Köçürmənin nəticələri 1897-ci ildə Rusiya imperiyasında aparılan əhalinin ilk siyahıya alınmasında da əksini tapıb. Siyahıya alınmaya qədər əraziyə xeyli erməni köçürülsə də, bəzi ərazilərdə yenə də Azərbaycanlıların üstünlüyü nəzərə çarpır. İrəvan qəzasında 150 mindən çox əhali yaşayıb, onlardan 77.491-i Azərbaycanlı, 58.148-i isə erməni olub. Həmin dövrdə təxminən 29.000 insan yaşayan İrəvan şəhərində Azərbaycanlıların və ermənilərin sayı demək olar ki, bərabər idi. 100 mindən çox insanın siyahıya alındığı Naxçıvan qəzasında Azərbaycanlıların aşkar üstünlüyü var idi. 89.000 insanın yaşadığı Sürməli qəzasında Azərbaycanlıların sayı 41.417, ermənilərin sayı isə 27.075 olub. 76.000 nəfərlik Şərur Dərələyəz qəzasının isə əhalisinin 51.560 nəfərini Azərbaycanlılar, 20.726 nəfərini isə ermənilər təşkil ediblər. Ermənilərin üstün olduğu qəzalarda da Azərbaycanlılar əhəmiyyətli sayla təmsil olunublar. Ümumilikdə, haqqında danışdığımız dövrdə İrəvan quberniyasında 830 minə yaxın əhali yaşayıb. Onlardan 441 mini erməni, 313 mindən bir qədər çoxu o dövrdə Tatar adlandırılan Azərbaycanlılar olublar. Azərbaycanlılar tarixin növbəti dövrlərində də Ermənistan adlandırılan coğrafiyada aparıcı etnik qüvvələrdən hesab edilirdilər. 19-cu əsrin sonları, 20-ci əsrin əvvəllərində Rusiyanın məqsədlərinə nail olmaq üçün həyata keçirdiyi siyasət ermənilərin güclənməsi ilə nəticələndi. Rusiya imperiyasının da dəstəyini əldə edən ermənilər Azərbaycanlılara qarşı etnik təmizləmə siyasətinə başladılar. 1905-1907-ci illərdə ermənilərin Azərbaycanlılara qarşı həyata keçirdiyi qırğınlar nəticəsində minlərlə Azərbaycanlı qətlə yetirildi. 1897-ci ildə 313.176 nəfər olan Azərbaycanlıların sayı 10 il sonra 302.965 nəfərədək azaldı. 1918-ci ilin 4 iyun tarixində Batum müqaviləsinin imzalanmasından sonra Ermənistan Respublikasının əhalisinin 321.000 nəfər olduğu göstərilirdi ki, onun da təxminən 200 minini erməni, 100 minini isə Azərbaycanlılar təşkil edirdilər. Ermənistanın Azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti mərhələli şəkildə 1918, 1920, 1948, 1953 və 1988, 1991-ci illərdə davam etdi. Nəticədə Ermənistan ərazisində yaşayan minlərlə Azərbaycanlı doğma yurdundan qovuldu. Xüsusilə SSR dövründə aparılan siyasət nəticəsində Ermənistanın demoqrafik vəziyyəti xeyli dəyişdirildi. Videonun bu yerində bu fotonu diqqətlə nəzərdən keçirməkdə fayda var. Şəkil 1947-ci ildə Misirdə çəkilib. Xaricdəki erməniləri SSR-yə gətirmək və Ermənistanda yerləşdirmək üçün yola çıxan Vətən adlı gəmini İskəndəriyyə limanında izdiham qarşılayır. Gəmidə asılan banerdə Vətən sizi gözləyir. Qaradəniz dənizçilərindən Sovet Ermənistanının yeni vətəndaşlarına salamlar. Misirli qardaşlarımıza təşəkkür edirik. Yaşasın əbədi Misir və onun kralı Faruq yazılıb. Bu şəkil ona görə əhəmiyyətlidir ki, Sovet dövründə Moskvanın ermənilərlə bağlı həyata keçirdiyi siyasəti təmsil edir. Bu siyasət Ermənistanın demoqrafik vəziyyətini dəyişmək və burada yaşayan erməni əsilli insanların sayını artırmağı nəzərdə tuturdu. Bu siyasətin nəticəsi kimi Sovet hakimiyyəti illərində də Ermənistan ərazisində yaşayan Azərbaycanlıların sayında azalma, ermənilərin sayında isə artımı müşahidə etmək mümkündür. Sovet dövründə aparılan siyahıya almalara istinad etsək, görərik ki, 1979-cu ildə Ermənistan Sovet Sosialist Respublikasında 160 mindən çox Azərbaycanlı yaşayıb. Bu, ümumi əhalinin 5,3%-ni təşkil edib. Bu rəqəm 1-ci Qarabağ müharibəsi ərəfəsində 1989-cu ildə 84.860-a qədər azalıb. 1-ci Qarabağ müharibəsi dövründə isə Ermənistanda yaşayan bütün Azərbaycan əsilli vətəndaşlar doğma yurtlarından qovulublar. Cənubi Qafqazın demoqrafik mənzərəsi həmişə qarşı olub. Burada müxtəlif millətlərdən fərqli adət-ənənələrə
fərqli dünya görüşlərinə, fərqli dinlərə mənsub insanlar yaşayıblar. Hazırda onlardan üçü Azərbaycanlılar, Gürcülər və Ermənilər demoqrafik vəziyyətə dominantlıq edirlər və yalnız bu üç xalqın dövləti var. Təbii ki, istəyimiz qarışıq siyasi proseslərin cərəyan etdiyi Cənubi Qafqazda sülhün bərqərar olmasıdır. Bunun üçün tələb olunan əsas şərtlərdən biri beynəlxalq müstəvidə hər bir dövlətə və hər bir mübahisəli məsələyə eyni münasibətin göstərilməsidir. Bu gün Qarabağdan köçən ermənilərin qaytarılması məsələsinin müzakirə edildiyi platformalarda insan hüquqlarının beynəlxalq səviyyədə qorunmasından söz açılır. Maraqlıdır ki, həmin platformalar məsələyə birtərəfli yanaşırlar və heç bir müzakirədə vaxtilə Ermənistandan qovulan azərbaycanlıların vətənlərinə qayıtmasından danışılmır. Halbuki onların böyük hissəsi hələ də həyatdadırlar və hətta Google-un yer kürəsi kimi proqramlar vasitəsilə 30-35 il öncə tərk etdikləri evləri belə tapa bilirlər. Böyük ehtimalla onlardan bəziləri bu dəqiqə bu videonu izləyirlər. Təbii ki, indi o evlərdə ermənilər yaşayırlar. Ancaq insan hüquqlarının beynəlxalq səviyyədə qorunmasından söhbət gedirsə, məsələyə hərtərəfli yanaşmaq və vaxtilə Ermənistandan qovulan azərbaycanlıların İrəvana, Zəngəzura, Göyçəyə, Amasyaya və digər ərazilərə qaytarılması mövzusunu hüquqi müstəvidə müzakirə etmək lazımdır.